Ümid edirəm ki, ekran qarşısındasınız. Eyni vaxtda həkim canlı verilişi yenə də efirdədir və sağlam şəkildə bizi izləyirsiniz. Amma bugün danışacağımız mövzu xəstəliklə bağlı olduğundan daha çox xəstə insanlar, belə deyim ki, prostat vəzində problemi olan insanlar bizə baxsa yaxşı olar. Ekrana yaxın əyləşin ki, qonağımızı tanıyaq və studiyamızda daha ətraflı söhbətimizi eləyək. Urolog-androloq Araz İbrahimov 2011-ci ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib. 2011-2016-cı illərdə Azərbaycan Tibb Universitetinin urologiya kafedrasında ixtisaslaşma üzrə təhsil alıb. Almaniyanın Freiburg Universitetində klinik uroloji, laparoskopik və endoskopik urologiya üzrə ixtisas artırma kursu, 2013-cü ildə Ankara Eğitim Araşdırma Xəstəxanasında, 2015-ci ildə Almaniyanın Heidelberg Universitetində robotik uroloji cərrahiyyə üzrə ixtisaslaşma kursunda iştirak edib. Avropa Urologiya Assosiasiyasının, Azərbaycan Urologlar Assosiasiyasının, Türkiyə Uroloji Dərnəyinin, Beynəlxalq Endourologiya Cəmiyyətinin üzvüdür. Araz həkim studiyamızdadır. Xoş gəlmisiniz həkim. Xoş gördük sizi. Xoş gördük Əhməd bəy. Mən də ilk növbədə tamaşaçılarımızı salamlayıram. Sizə də minnətdarlığımı bildirirəm ki, bu platformada dəvət elədiniz, söz verdiniz. Çox təşəkkür edirəm. Buyurun, xoşdur bizə və tamaşaçılar əsas məsələ odur ki, bugün maariflənəcəklər və xəstəlikləri barədə daha ətraflı məlumat almaq həmişə xəstəlikdən sığortalanmağın bir növüdür. Çünki bəzən biz doğrudan da elə əlamətlər olur ki, onu bilmirik hansı xəstəliyə aiddir və yaxud da elə xəstəliklər var ki, əlamətsiz baş verir deyə biz o xəstəliklərin ən son mərhələsində həkimə müraciət edirik. Və sonra bizim sağalmamız da çox gec olur və bəzən də elə hallar olur ki, əgər biz dərman müalicəsinə tabi olursa, onu tez vaxtda eləyə bilirik. Sonra əməliyyatlar icra olunduqda isə artıq əlimizdən heç nə gəlmir, məcbur əməliyyatlara getmiş oluruq. Prostat vəzi xəstəlikləri deyəndə nə nəzərdə tutulur? Ümumiyyətlə, yəqin ki, bu insanlar nələrsə diqqət eləməlidirlər və hansı nahiyyələrdə daha çox ağrılarla biruzə verir, əlamətlərlə biruzə verir, ilk növbədə bunu tamaşaçılara çatdıraq. Çox təşəkkür edirəm sualınıza görə. Həqiqətən çox ciddi bir şeylə vurğu elədiniz ki, bəzi xəstəliklər gizli gedir və yaxud da onların erkən diaqnozun qoyulması xəstənin həyatı üçün, onun gələcək fəaliyyəti üçün önəmlidir. Prostat vəzi, ilk növbədə biraz məlumat versəm orqan barədə ki, bu kişilərə xas sidik cinsiyyət üzvünə aid olan bir orqandır. Sidik hissəsinin önündə yerləşir. Çox kiçik ölçüdə olan? Şabalıt, təxminən şabalıt ölçüsündə olan, bir şabalıt formasında hətta ölçüsündə olan bir vəzidir. Bu vəzi daha çox bizim cinsiyyət tərəfimizdən, yəni toxumun formalaşmasında rol oynayır. Ancaq yeri olaraq, yerləşməsi olaraq elə yerdədir ki, sidik hissəsinin düz önündə, onda baş verən hər hansı bir patologiya bizdə spontan olaraq sidik yollarında şikayət verməyə başlayır və müxtəlif xəstəliklər formasının özünü göstərir. Urologiyada böyrək xəstəliklərindən sonra kişilərin ən çox əziyyət çəkdiyi xəstəliklər prostat vəzi ilə bağlıdır. Bunu da çoxsu doğrudur yaşla bağlı olmasına baxmayaraq, gənc insanlarda da prostatik şəkilinə rast gəlinir. Ən çox belə deyək, prostatit, yəni prostat vəzinin iltihabı, digər tərəfdən prostat vəzinin xoş xəstəli böyüməsi və prostat vəzi xərçəngi formasında bizə ən çox müraciətlər ünvanlanır. Demək ki, bu xəstəliklər zamanı da əksər hallarda yəqin ki, ağrılar, əlamətlər, şikayətlər olmur, hə? Təbii ki, insanlar vaxtında müraciət eləsin. Çünki biz əgər orada şişdən, deyək ki, xərçəng xəstəliyindən olsun elə xoşxasəli şişdən məlumat veririksə, bu mərhələyə çatana qədər əgər insanlar özlərində diskomfort hiss eləsələr, hansısa bir şikayətləri olsa vaxtında müraciət eləyərlər. Amma dedik ki, biz əgər deyək ki, sidiyə getmədə problemlər yaşayırıqsa, hansısa bir ağrılar falan olursa, deməli bu artıq ən son mərhələdə olur, hə? Yoxsa? Demək, vəziyyət belədir ki, prostat vəzi, məsələn, bu gənc yaşlarda və yaşlı şəxslərdə şikayətlərinə görə fərqlənir. Başqa-başqa əlamətlərlə özünü göstərə bilər yaşa görə. Bəli, yaşa görə göstərir. Çünki, məsələn, biz bilirik ki, saç ağarmağımızı heç nə edə bilmirik. Bəli, sözsüz. Saç ağarır, saçımız ağarır. Bu, bizim yaşlanmağımızı göstərir. Prostat vəzi də insan yaşa dolduqca, daha çox 40 yaşın sonlarında, yəni 40-lı yaşların sonlarında 50 yaşdan yuxarı gedən müəyyən dəyişikliklər olur. Bu vəzinin ölçüsü böyüyür, düyünlənmə gedir bunda və ona bağlı da şikayətlərimiz artır. Gənc yaşlarda isə bu daha çox iltihabı ilə bağlı olur.
Bu həm həmin fərdin cinsi həyatı ilə bağlı olur birbaşa. Cinsi infeksiyalar falan burada rol oynuyor. Ciddi rol oynuyor. Həm də qidalanmasından, stresindən, aktiv yaşamından tutmuş. Yəni bu bir baxımdan səbəb olur, təsiri vardır. Şikayətlərə gəldi, nə şikayətlər verə bilər? Biz ilk növbədə onu deyə bilərik, gənclərdə verdiyi şikayətlər bu sidik yollarıyla bağlı, sidiyə çıxanda yandırması, göynətməsi, həmçinin sidik frazında yaranan çətinlik, tez-tez sidiyə çağırışlar və ağrı şikayəti, hansı ki bu ağrı çanaq dibində, aralıq nahiyəsində, həmçinin qasıq nahiyəsində vura bilər və ağrıdan savayı şəxslərdə ifrazatın gəlməsi prostatitlə bağlı müşahidə oluna bilir. Qaldı ki, digər yaşlı şəxslərdə nə kimi şikayətlərimiz olur? Bunlar tamamilə düyünlənmiş bu prostat düyününün adenomasının və ya xərçənginin sidik kanalına və sidik kisəsində olan təsiri ilə bağlı olaraq sidiyə çıxmaqda yaranan çətinliklər, sidiyə gücənərək getmə, idrarın gecə idrara tez-tez qalxma, bu həmçinin sidikdə qanın görülməsi, prostat vəzinin dolayı yolla səbəb olduğu sidik kisəsində yaranan yırtılmalar, buna biz divertikul deyirik, hansı ki sidik kisəsi gücənir, bir yerdən sonra dekompensasiya mərhələsində keçir və burada sidik kisəsində əzələlərdə yırtılmalar baş verir. Bu həm divertikulun yaranmasına, həm də daşların yaranmasına gətirib çıxardır və son nəticədə də hər iki böyrəkdə genişləmə böyrək çatışmazlığına qədər gətirib çıxara bilir. Və digər tərəfdən də prostat vəzi xərçəngi bu daha çox bir invaziv inkişaf etdiyinə görə həm düz bağırsaq istiqamətində, həm sidik kanalı istiqamətində, sidik axarları istiqamətində bu daha çox ciddi sidik axımına problemlərlə üzləşir xəstələrimiz və müraciətimiz bu şəkildə olur. Və xəstələrimizə deyəcəyimiz ondan ibarətdir ki, gənc yaşlı xəstələrimiz bu şikayətlərlə rastlaşdığı zaman həkimə uyğun mütəxəssisə müraciət etməlidirlər. Çünki yaranmış bu prostatitlər iltihaba bağlı həm sonsuzluqla nəticələnə bilər, həm də prostat vəzidə yaranmış kalsifikasiyalar nəticələnən bu fibrozlaşma həm cinsi zəiflikdən tut bir çox xəstəliklərin səbəbi ola bilir. Yaşlılarımızda da dediyimiz qaydada prostat vəzinin bu düyünlənmiş adenomaları dekompensasiya mərhələsində artıq biz onu ya müalicə ya əməliyyat etsək belə fayda görə bilmirik. Artıq onda sidik axması da, yəni öz-özündən axma da baş verə bilir. Xəstələr sidiyə gedə bilmir, ümumi, daim ömrü boyunca kateter dediyimiz bir şlank vasitəsilə sidiyin infrazından məcbur olurlar və bunlara diqqət etməyimizi önərir xəstələrimizə. Sözsüz belədir. Bir də məsələn sidik kisəsinin deyək ki, sidiyə gedən zaman sidik kisəsində o sidiyin qalma hissiyatının olması da bu xəstəliyin əlaməti kimi ola bilərmi ki? Yəni bəzi insanlar şikayət edir ki, mən nə qədər gedirəm sidiyə, dəfələrlə məsələn 5 dəqiqədən bir gedirəm, amma yenə də o hissiyat qalır ki, insan tam deyək ki, sidik kisəsindən boşalda bilmir. Bu hissiyat da bu xəstəliyin əlaməti kimi dəyərləndirilirmi? Yoxsa başqa şeylər də ola bilər? Demək, prostat xəstəliklərlə bağlı sorğumuz bizim təbii ki, guideline-larımızda dünya üzərində təşkil olmuş bir sorğulama var. IPCC dediyimiz, yəni international, yəni beynəlxalq bir prostat simptom dərəcələndirilməsi. Bu dərəcələndirməyə uyğun suallarımız var. Hansı ki, sizin dediyimiz, düzgün vurguladığımız sidiyə gedəndən sonra artıq boşalmama hissi, tam boşalmama hissinin də olması bunlara aiddir. Bundan əlavə, sidiyə çıxarkən sidiyin təzyiqinin azalması, erkən yaş, hansı ki, gənc yaşlara baxımından təzyiqin azalması ilə bağlı şikayətdir. İntervallarla sidiyə çıxma. Sidiyə çıxma arasındakı məsafə, təbii ki, bu aiddir. Gecə sidiyə qalxmaq bunlar arasındadır. Həmçinin yanğı, göynətmə bu hisslərin də çox olması. Məsələn, bəs enurez kimi problemlər də ola bilirmi? Yəni ki? Enurez digər bir xəstə qrupuna aiddir. Bunlar tamamilə mərkəz sinir sistemi ilə, nevrologiya ilə bağlı bir problemdir. Burada enurez, yəni prostat xəstəliklərində bu müşahidə olunmur. Müşahidə olunmur, xeyr. Burada sidiyin öz başına axması, bu artıq prostat vəzi xəstəliyinin adenomasının bir üçüncü mərhələsi kimi dəyərləndirilir. Yəni bunu enurez adlandırmaq olmaz. Yox. Çünki bunu da məlumatlandıraq, insanlar var ki, xəstəliyin adını eşidiblər, əlamətlərini bilirlər, amma elə bilirlər ki, bu enurez xəstəliyidir, prostat vəzinin əlaməti deyil. Amma hər iki halda bu əlamət olsa da, fərqli-fərqli formalarda özünü göstərir və xəstəliyə bağlı olaraq da müşahidə olunur. Və insanlar əslində, bugün biz deyirik ki, bu saçın ağarması bayaq dedik ki, fizioloji haldır və insanlarda müəyyən yaşdan sonra baş verir. Bunun qarşısını ala bilmir.
demirik. Amma elə insanlar var ki, məsələn, saçları vaxtından erkən tez ağarır. Bu prostat xəstəliyi, ümumiyyətlə bütün xəstəliklərdə bugün cavanlaşıb. Biz məsələn, əvvəl deyə bilirdik ki, tutaq ki, 40 yaşından sonra, 50 yaşından sonra bu xəstəliklər özünü insanlarda göstərir. Amma bugün xəstəliklər gəncləşdiyindən, cavanlaşdığından artıq gənc nəsildə də bəzi xəstəliklər görünür. Amma daha çox yəqin ki, gənc nəsildə bayaq söylədiyimiz kimi infeksiyalarla bağlı olan prostat xəstəlikləri yaranır, düzdür? Və infeksiya insan yoluxubsa, əgər o müalicə olunmursa, deməli onun qarşısında böyük bir həll olunmaz məsələlər dayanır. Bəs o zaman biz hardan bilək? Yəni o infeksiyaya yoluxubsa insan, bu prostata qədər gedən yol yəqin ki, müəyyən müddət qət eləyir və yoluxur, yoxsa sürətlə bu baş verir? Ona görə də biz mütəmadi olaraq, rutin olaraq tutaq ki, profilaktik biz yoxlanmalıyıq. Profilaktikası belədir ki, yəni biz profilaktik xəstələrə o zaman məsləhət görürük ki, bu ailə həyatı quran gənclərimiz olsun, bunlara profilaktik olaraq yoxlanmağını məsləhət görürük. Evlilik dönəmində olan ki, hansı ki, əvvəlcədən yoxlansın. Onlar digər şəxsi də bu xəstəliklə bağlı yoluxdurmasınlar deyə mütləq onları profilaktik olaraq yoxlanmasını məsləhət görürük. Qaldı digər səbəbə, xeyr, o sürətli məsələsi belədir. Bu tamamilə mikrobun tropluğu ilə bağlıdır. Yəni, mikrob harada yaşamağı sevirsə, bildiyimiz kimi gedir orada. Ümumi şərait bəli varsa. Ümumi şərait, bu ilk növbədə uretrit, yəni sidik kanalının iltihabı formasında başlayır və davam edərək prostatit, hətta xəyalanın iltihabına qədər gedib çıxa bilir, testislərə qədər gedib çıxa bilir. Buna görə də biz nələrə diqqət eləməyik? Gənclərimiz təbii ki, bu, sosial bir problemdir ki, öz cinsi həyatlarına diqqət etməlidirlər və qorunma şəkillərindən çox ciddi şəkildə mübarizə aparmalıdırlar ki, müxtəlif xəstəliklərə, daha ciddi xəstəliklərə yoluxmasınlar. Və onlarda müşahidə olunduqdan sonra da zamanında müalicə olunsa heç bir problemi olmur. Təbii ki, bu zamanında qarşısında alınmalıdır. Çünki prostat vəzi özü bir vəzili orqandır. Vəzili orqan nə demək? Əzələli vəzili orqandır. Yəni, bu toxumun kənara atılmasında və toxumun durulaşmasında rol oynayır. Bunda yaranan hər hansı problem bizim ən çox dərd yandığımız, yəni sonsuzluğa gətirib çıxara bilir. Və vəzili orqan olduğu üçün də burada hər hansı bir prostat vəzidə gedən iltihabi proses orada duzların çökməsi nəticəsində kalsinatlaşmaya gətirib çıxarır. Yəni, prostat vəzinin daşı və duzları ola bilir. Bəli. Onları oradan bəs xaric eləmək mümkündürmü? Yoxsa o varsa artıq heç nə eləməyə ehtiyac yoxdur? Həmin hissə, prostat hissəsi artıq sıradan çıxmış sayılır. Biz ona çox müdaxilə etməliyik. Çox böyük bir kalsinatlar olarsa, o zaman bəli, ona müdaxilə edə bilirik. Çünki verdiyi şikayətlərlə bağlı. Amma kiçiklərində çox müdaxilə etmirik və o da vəzidə gedən dəyişikliklər artıq orqana çox mənfi təsir edir. Bir də həkim, məsələn, orada daşlar varsa, kalsinatlar varsa, duzlar varsa, onlar özü təbii yolla oradan azad ola bilərmi, yoxsa orada onun üçün çıxacaq bir mühit yox? Yox. Yəni ki, xaric ola bilmir, hə? Onlar yox, xeyr, onlar mümkün deyil. Yəni, əsas məsələ o yarana qədər üzərinə düşməkdir. Ondan sonra heç nə eləmək əlimizdən gəlmir. Bunu sırf bir şey ki, başa düşün, bizim istifadə etdiyimiz krant deyim belə, su ağzı tutulan zaman artıq o sıradan çıxır, onu dəyişiləcək, təmizləyəcək belə bir müalicəmiz yoxdur. Prostat vəzilərinin böyüməsindən danışdıq. Bu, bədxasəli də ola bilər ki, xərçənglər adlandırılır və bir də xoşxasəli var. Xoşxasəli dediyimiz bu böyümələri necə müşahidə edir gözümüzdə? Yəni, bunlar da ağrı verirmi? Yoxsa çox vaxt biz necəsə müayinə olunuruq, məsələn, ultrasəsli müayinə nəticəsində bəlli olur ki, artıq orada böyümə müşahidə olunur və bizdə problem yaradacaq gələcəkdə. Ümumiyyətlə, mən belə bir şey deyim. Yəni, hər bir üzvümüzün, orqanımızın profilaktik yoxlanma məsələləri var. Biz bilirik ki, profilaktik yoxlama məsələləri var. Hansı ki, ona görə biz bu xəstəliyin vaxtında aşkar olunmasını və gələcək üçün bu xəstəyə nə kimi müdaxilələr, təhlükələr olduğunu söyləyə bilirik. Məsələn, xəstələr bizə müraciət edir ki, doktor, mən əməliyyat istəmirəm və yaxud da digəri gəlir, deyir ki, doktor, mənə əməliyyat eləyin. Xeyr, belə bir şey yoxdur. Prostat vəzidə baş verən böyümələr, dediyimiz kimi, yəni 40-lı yaşların sonları 50-li yaşlarda başlayır və özünü simptomlar olaraq göstərir, saydığımız. Hansı ki, bunlar daha çox aşağı sidik yolları, yəni çanaq simptomları kimi özünü göstərir. Müxtəlif sidiyə çıxmaqda yaranan çətinliklər olsun, yandırması, göynətməsi olsun, daş yaranması olsun, qanaxması olsun, bu formada göstərir. Və həkim, bir də müəyyən ağrılar, məsələn, bel nahiyyəsində ağrıların olması da ola bilərmi ki, bel nahiyyəsində ağrı versin və yaxud da başqa aşağı ətrafları ağrılar versin? Göbək altı ağrıları daha çox, çanaq zonasında ağrıları daha çox verməsi müşahidə olunur. Bel nahiyyəsində verilən ağrılar daha çox böyrək və test hissələrimizdə, xayalarımızdan vurulan ağrılardan beldə müşahidə olunması daha çox izlənilir. Demək, biz bu zaman nə edirik? Xəstələrə ilk növbədə
profilaktik olarak artık 50 yaşına çatmış her bir kişi ilde bir defa total PSA deyilen bir analizi verməlidir. Bu prostat spesifik antigendir. Yani o müayene metodu deyək ki həmin analiz nə ilə verilir? Qanla mı yoxsa sidiklə? Qanla götürülür. Yemək içməklə heç bir əlaqəsi yoxdur. Günün istənilən saatı verilə bilər. Yani Ac qarına, tox qarına fərqi yoxdur. Bu prostata xas bir analizdir. Ancaq bu PSA-nın yüksək olması, xərçəngin olması demək deyil. Çox 40% hallarda, bəli, insanlar statistik olaraq 40% hallarda xərçəng çıxır. Məsələn, biz burdan mesaj ötürürük, düzdür, maarifləndiririk. İnsanlar var ki, 50 yaşın üstüdür. Məsələn, onlar hansısa əlaməti özlərində yanlış olaraq və yaxud da doğru olaraq təsbit eləyə bilərlər və anında eşidən kimi qaçarlar analiz verməyə. Və o dediyimiz analizin nəticəsinin yuxarı çıxması onları qorxuzmasın demək ki. Təbii. Yəni bu xərçəng riskidir, bədxasiyyəli şiş orada var deyə bir şey yoxdur, düzdür? Xeyr, bu yoxdur. Yəni bu bizə ilki məlumatı versə də tam məlumatı yəqin ki ultrasəs müayinəsi falan verir yoxsa? Demək burada vəziyyət necə dəyişir? Biz prostat vəzi müayinəsinə ilkin olaraq başlayırıq ultrasəs müayinəsi və digital rektal müayinə ilə. Yəni prostat vəzinin üzərini barmağımızla müayinə edərək. Palpasiya vasitəsilə. Çünki biz orada artıq prostat vəzinin sərtləşdiyini, xoşxəstəli vəzi heç vaxt sərtləşməz. Sərtləşdiyini, kənarlara yapışdığını müşahidə edə bilirik. Digər tərəfdən PSA analizidir. Hansı ki PSA analizi düzdür. Biz bunun normasının müəyyən sərhədləri var. Yəni ölçülük 4-ə qədər tutar norma sayırıqsa. Ancaq bu yaşla yaşa görə dəyişir. Yaşa görə dəyişir. Məsələn bir 50 yaşlı xəstədə PSA-nın 3-dən yuxarı olması onu norma saymırıq. Yəni xəstələrimiz baxa bilər analizin cavabına ki, məndə normadır, ancaq elə deyil. Mütləq bir mütəxəssislə danışmaq önəmlidir. 70 yaşdan yuxarısı artıq prostat vəzi xərçəngi xəstədə yaransa belə riski yoxdur. Riski yoxdur. Bəli, çünki 120 yaşına qədər bəlkə o xəstəni dünyasını dəyişməyinə səbəb olar, amma biz o yaşa qədər çoxdan başqa xəstəlikdən dünyamızı dəyişirik. Ona görə çox zəif inkişaf edir. Yəni burdan belə nəticəyə gələ bilərik ki, prostat vəzi xərçəngi gənc insanda nə qədər gənc yaşda xəstəliyə tutularsa o qədər sürətli inkişaf eləyir və aqressiv inkişaf eləyir. Ona görə 50 yaşdan yuxarı total PSA və ultrasəs müayinəsi, yəni prostat vəzinin ultrasəs müayinəsi önəmlidir. Bunu deyə bilərik. Bir də biz söylədik ki, yəni ki, deyək ki, prostat vəzinin xəstəlikləri və o bədxasiyyəli şişi dedik ki, cinsi fəaliyyətin deyək ki, pozulmasına gətirib çıxarır. Ona görə biz deyirik ki, 75 yaşında məsələn insanda varsa, bu onsuz da cinsi fəaliyyəti olmadığına görə ona bir elə təhlükə eləmir və yoxsa tamamilə hormonlarla bağlıdır. Hormonlarla bağlıdır. Kişi cinsi hormonu ilə doğru vurguladınız. Yəni kişi cinsi hormonu ilə bağlı olaraq prostat vəzinin inkişafı ayarlanır. Yəni biz 50 yaşında bir xəstə belə olsa, məsələn görsək ki, artıq burada 4-cü mərhələ bir şişdir. Yəni inoperabel bir xəstədir. Ona biz çalışırıq ki, xəstəliyin sürətini tam sıfıra endirmək üçün biz tam androgen blokada eləyirik və testosteronun səviyyəsini aşağı salırıq. Yəni bunlarda dərman müalicəsi nəticəsində olur. Bəli, konservativ müalicə. Əgər bədxasiyyəli şiş varsa, xərçəng varsa, o deyək ki, bədxasiyyəli şişin oradan azad olunması ilə prostat öz sağlamlığına qayıdırmı, yoxsa artıq o vəzi özünü götürmək lazımdır? Əgər biz xoşxəstəli böyümə varsa, biz burada düyünü götürürük. Yox, bədxasiyyəli varsa. Bədxasiyyəli isə tamamilə prostat vəzi özü bütöv götürüldüyü üçün. Ki, yəni digər yerlərə radikallıq qorunmalıdır ki, burada prostat vəzinin yarısını götürüm, yarısını qoyum olmur. Orada artıq prostat vəzi bütöv toxum ciyərləri yani, və toxum kanalları ilə bərabər götürülür. Məsələn, biz endokrin vəziləri bilirik ki, iki paydan ibarətdir. Birində hansısa problem olanda biz birini götürüb digəri ilə həyatımızı normal idarə edə bilirik. Amma bu vəz tək vəz olduğuna görə burada pay söhbəti mümkün yoxdur deyə mümkün deyil. Ona görə də şansımız daha azdır burada. Yəni o xəstəliyə gələnə qədər biz vaxtında üzərinə düşməliyik. Bir də biopsiya var ki, yəni ki bu xərçəng xəstəliyi zamanı, ümumiyyətlə şişlər zamanı onu təsbit eləmək üçün ki, bu bədxasiyyəlidir yoxsa xoşxasiyyəli, bunlara göndəriş olur. Və düzdür, adı bir mənalı səslənmir və insanlar çox vaxt ehtiyat eləyirlər və insanlarda nədənsə yanlış informasiya var ki, ora toxundunsa mütləq əgər xoşxasiyyəli olsa belə bədxasiyyəliyə keçəcək. Yə nə qədər o həkimlər ona maarifləndirmə tədbirləri aparsalar da ki, burada heç bir problem olmur. Yəni elə bir şey yoxdur. Sadəcə olaraq o şişin növünü biz təsbit eləmək üçün o icra eləyirik o həmin əməliyyatı. Amma yenə də insanlarda bir qorxu var. Yəni qulaqdan dolma fikirlər deyək də. Yəni qonum, qonşu, qohum, əqraba və yaxud da internetdə hamı yaza bilər, orada mütəxəssis həkim də yaza bilər. Bəli. İnsanlar öz başına gələn şeyləri fərqli tərzdə və yaxud da olmayan bir şey kimi də göstərə bilər. Yəni əslində necə tənzimlənir və necə olmalıdır? Hansı hallarda biopsiyaya üstünlük verirsiniz? Çox gözəl yerə toxundunuz Əhməd. Bəli, demək, gələn xəstələrimiz bəli, xərçəng dişidir, erkəkdir və yaxud da buna biz dəyərsək yayılma ehtimalı sürətlənir. Bilirsiniz, bu xərçəngin əslində növündən də asılı, nə mənalı növündən?
Bəzi yerlərimizdə inkişaf edir, məsələn, sidik hissəsində olan xərçəngimiz keçid hüceyrəli xərçəngdir. Bunu biz açıq əməliyyat eləyə bilmərik. Doğru. Onu edərsək, məsələn, həmin hissədən yayıla bilir. Biz ona endoskopik və sidik hissəni tam amblok götürmək şəklində edirik. Yəni bu ona, yəni düzgün müdaxilə əl vurmaq vurmamaqla gərəkdiyini göstərməz. Yəni əgər biz düzgün seçim edəriksə, o xəstəni həyatını tam xilas etmək mümkün olur. Prostat vəziyyətində isə belə bir problemimiz yoxdur. Yəni onu biz yarısı tam əsas odur ki, şiş son nəticədə orada qalmasın. Biopsiya bəli, biz artıq xərçəngin olmasına yetərincə şübhələrimiz varsa, total PSA və barmaqla müayinəmizdə palpasiya zamanı sərtləşmələ hiss eləyiriksə, mütləq biopsiyaya göstəriş vardır. Bu yaşından asılı olmayaraq olunmalıdır və biopsiya da ultrasəs müayinəsi altında aparılır və çox ağrısız bir üsuldur. Xəstələrimiz həmin gündə evə gedə bilir və bir neçə gün ərzində onun cavabı çıxdıqdan sonra biz bu xərçəngin olub olmadığını və hansı evrədə olduğunu təyin edirik və mərhələsini diaqnozunu tam qoyduqdan sonra müalicə taktikamızı seçirik. Demək ki, bu biopsiyanın təyin olunması belə orada xərçəng mütləq olacaq deyə bir şey yox. Xeyr, xeyr. Yəni orada olma riski daha çoxdur deyə həkimlər bu müayinə metoduna insanları göndərirlər. Amma ola bilər ki, orada heç bir şey yoxdur. Xoş xasəli sadəcə şiş var. Biopsiya nəticəsində biz 2-3 gündən sonra xəstəni sevindiririk ki, səndə belə ciddi. Belə deyim, 10 xəstədən 4-ündə xərçəng çıxır, 6-sında yox. Aha. Deməli, amma əslində həkimlər onu öncədən görür risk faktorunu. Ona görə də yəni burada artıq şans qalır 50-50-yə ki, yəni çıxa da bilər, çıxmaya da bilər. Amma əksər hallarda söyləyirsiniz ki, çıxır. Yəni bizim o diaqnoz 40% halda çıxır. 40% halda çıxır. 60% hallarda çıxmır. Bu çox yaxşıdır ki, insanlar bəzən doğrudan da elə bilirlər ki, xərçəng varsa, ümumiyyətlə deyək ki, biopsiya varsa, orada xərçəngdir. Yəni gedirlər günlərlə fikirləşirlər, hətta o nəticə çıxana qədər nə qədər stres yaşayırlar, həqiqətən belədir. Yəni və bu metod ümumiyyətlə yenə dediyim kimi bir mənalı qarşılanmadığından nədənsə o sual işarələri insanın beynində olur. Və əməliyyat özü də çox qorxulu şeydir. Qorxulu şeydir deyəndə əslində bir o qədər qorxulu deyil, çünki bu gün müasir tibbin bizə təqdim elədiyi üsullarla əməliyyatlar daha ağrısız, daha az zaman tələb eləyən və tez zamanda da həyata, əvvəlki yaşamımıza qaytaran əməliyyatlar var. Amma baxma, yenə də insana əməliyyat deyəndə o istər-istəməz psixoloji bir hal yaşayır ki, yəni ki, mən əməliyyat olunacağım, ona psixoloji hazır olmalıyam, yəni nə qədər çəkəcək əməliyyatı, sonra nələr olacaq. Yəni bugün bu prostat vəzinin əməliyyatları necə icra olunur? Yəni o lazer üsulu dediyimizdə el arasında deyirik, düzdür, hər bir şeyə biz lazer əməliyyatı deyirik, amma laparoskopik mi olur, yoxsa hansı üsullarla əməliyyat olunur? Prostat vəzi bildiyimiz kimi bu əməliyyatları öncələr çox həqiqətən də xəstələrini qorxacaq dərəcədə bir əməliyyatlar idi. Məsələn, bildiyimiz kimi yəni Azərbaycan inkişaf eləyir. Çox yüksək son 10 ildə Azərbaycan tibbi çox inkişaf etdi. Bu bizim həm maddi texniki bazamızla əlaqədardır, həm də təhsilimizlə bağlı olaraq, həm xaricdə olsun, həm ölkə daxilində əlaqədar olaraq baş verdi. Prostat əməliyyatları artıq qızıl standart olan həm tur əməliyyatı, həm də laparoskopik prostat xərçəngi əməliyyatları artıq biz öhdəliyimizdədir və alət ədavat olaraq da həm həkimlərimiz olaraq da buna qadirik. Həmçinin sığorta, icbari tibbi sığorta gəldi ölkəmizə və bununla da onun tarif paketində prostat vəzinin lazerlə müalicəsi əməliyyatı var. Öncədən xəstələr 2 həftə xəstəxanada yatırılsa, bu günlərdə artıq 2 gün yatırılır. Və öncələr 2 həftə şlanqlar, ətərəflərindən drenaj boruları sallanırdı. Ancaq indi 2 gün xəstəxanada qalırlar və borudan azad olunaraq evlərinə qayıdırlar. Və tamamilə çox rahat şəkildə deyirlər ki, doktor, biz çoxdan bunu olunardıq. Ancaq yenə deyirəm, prostat vəzi əməliyyatının mütləq və nisbi göstərişləri var. Bəzi mütləq göstərişlər var ki, məsələn, əgər silik səsində prostatla bərabər daş varsa, bu mütləq əməliyyat olunmalıdır. Divertikul varsa, mütləq əməliyyat olunmalıdır. Silik yolu qanaxması verirsə, əməliyyat olunmalıdır. Davamlı silik yollarında iltihab verirsə, qalıq silik orada iltihablanırsa, bu əməliyyat olunmalıdır. Və həmçinin böyrək çatışmazlığı verirsə, bu əməliyyat olunmalıdır. Buna mütləqdir. Nisbi göstərişsə odur ki, prostat vəzinin biz əziyyət çəkən şəxslərə müəyyən dərmanlarımız var ki, onları yazırıq. O dərmanlardan artıq xəstə içməkdən imtina edir. Deyir ki, məni əməliyyat edeyim, bundan bir dəfəlik qutarım. Bu nisbi bir göstəricidir. Amma təbii ki, o əməliyyata göstəriş olmalıdır. İnsanlar çoxdakı deyirlər,
Əgər mütəxəssisin yanına gəlmisənsə, həkim məsləhət bilirsə, təbii ki, əməliyyat olan yerdə müalicə olmaz, müalicə olan yerdə əməliyyat olmaz. Hı. Həkim də istəyər ki, xəstəni tez bir zamanda öz sağlamlığına qovuşdursun və mümkün qədər alternativ variantlar təklif edərək ki, əməliyyata getməsin. Artıq əməliyyat lazımdırsa, onu uzatmağın da bir adı yoxdur. O vəziyyəti çətinləşdirənə qədər o vəziyyəti vaxtında aradan qaldırmaq, deyək ki, o mövcud vəziyyəti aradan qaldırmaq, problemli vəziyyətdən çıxmaq və sağlamlığa qovuşmaq lazımdır. Bəzən doğrudan da xəstələr gəlirlər, onlara başa salmaq biraz çətin olur ki, yəni səndə əməliyyata ehtiyac yoxdur. Yəni belə ürəkli xəstələr var ki, müalicə ilə həll olunan məsələyə əməliyyat təkidlə istəyirlər. Amma elə xəstələr var ki, əməliyyatı onları gətirmək və əməliyyat elətdirmək çətin olur, psixoloji hazırlamaq çətin olur. Amma hər iki halda yəqin ki, həkim ən düzünü bilir, düzgününü bilir. Həkim də istəməz ki, əməliyyat olunacaq xəstəyə müalicə tətbiq eləsin. Hər halda yəqin ki, ilk olaraq bu dərman müalicəsi tətbiq olunur hər bir xəstələrə ki, bəlkə onunla düzəldi, əməliyyata ehtiyac olmadı. Amma protokola uyğun olaraq, yəqin ki, orada mütləq göstəriş varsa, bu xəstəni aldatmaq olar ki, müalicə eləyək. Bəli, həm də ki, zamanın deyək ki, o darlığından istifadə edərək o vəziyyəti daha da biz gəlizləşdirmiş oluruq. Ona görə vaxtında yaxşı olar ki, bu məsələlərə aydınlıq gətirək. Və prostat vəzi xəstəlikləri deyəndə biz orada bax böyüməsindən danışdıq ki, məsələn, xoşxasəli şiş, bədxasəli şiş. Şiş dedikdə ümumiyyətlə böyümə mi nəzərdə tutulur? Xoşxasəli şiş dediyi. Bəli. O prostat vəzinin ölçüsünün böyüməsidirmi? Yoxsa əlavə olaraq biz şiş deyəndə adətən bir vəzin kənarında bir hansısa törəmənin olduğu ağlımıza gəlir. Burada belə deyim sizə, prostat vəzinin o sidik kanalın hansı ki ətrafındadır, yerləşmişdir. Sidik kanalı prostat vəzinin içərisindən keçir. Və o da həmçinin sidik kisəsinin önündə yerləşir prostat vəzi. Burada onun bir düyünlənməsi baş verir. Bu düyünlənmə prostat vəzinin özündə gedən bir prosesdir. Hı-hı. Və düyünlənərək sidik kanalını sıxır. Sıxır. Və sidik kisədən sidik axımını çətinləşdirir. Hı-hı. Və buna görə də bu böyümə tamamilə belə deyim, özünü göstərə bilər çox böyümə şəklində və yaxud da az böyümə şəklində. Bu xəstələrə müxtəlif formada necə deyim, elə xəstə ola bilər ki, prostat vəzi çox böyük deyil, ancaq şikayətləri çoxdur. Hı-hı. Bu prostat vəzinin paylarının hansı payının böyüməsi ilə də əlaqədardır. Məsələn, yan paylar böyüyərsə, sidik axımına o qədər təsir etmir, ancaq orta pay böyüyürsə, bu su gedən arxa daş qoyur. Hı-hı. Və xəstədə ciddi şikayətlər yaranır. Ona görə də bu daha tez müdaxiləyə ehtiyac yaranır. Və sidik kisəsi də yəqin ki, orada böyüyür və sidik kisəsi axa bilmədiyindən dolayı və iltihablanma prosesi başlayır. İlk növbədə sidik kisəsi kompensasiya mərhələsində olur. Özünü sıxaraq, gücənərək xəstəmiz sidiyə çıxa bilir. Ancaq sonralar artıq sidik kisəsi də əzələvi bir orqandır və əzələsi gücdən düşür. Son nəticədə əməliyyatın da bəzən faydası olmasına gətirib çıxarır. Bəs həkim, ola bilərmi ki, məsələn, o CD kanalını prostat vəzi sıxır və orada CD axarının yolunu bağlayır deyə bu qədər ciddi problemlər yaranır. Stent kimi bir vasitələrlə o kanalı, məsələn, genişləndirib, vəziyyəti stabilləşdirəndən sonra stendi çıxarmaq kimi belə bir müalicə metodu varmı həmçinin? Hal-hazırda belə bir müalicə metodu yoxdur, ancaq... Yəqin ki, effektiv bir şey deyil ki, yoxdur. Stent dediyimiz katetirdir. Aha. Xəstələr ondan yaşaya bilmirlər. Aha, ömürlük yaşamı müvəqqətidir. Həm tez iltihablanır, xaricilə birbaşa əlaqəsi olduğu üçün, aha, həm də xəstələrə ciddi şikayətlər verir. Aha. Biz müvəqqəti deyək ki, əməliyyatdan sonra vəziyyətdən çıxardırıq, bəli. Katetir həyat qurtarır bəzən, bəli. Bir də həkim, yəqin ki, bu iltihablı proses varsa, birbaşa əməliyyat eləmək mi lazımdır, yoxsa müəyyən dərman müalicəsi, məsələn, bir həftə, 10 gün ki, o vəziyyəti stabilləşdirib, əməliyyata hazırlıq prosesindən sonra əməliyyat eləmək? Mütləq əməliyyata hazırlıq olmalıdır. Çünki əgər biz bildiyimiz kimi, prostat vəzinin artıq orada əməliyyat zamanı müəyyən qan dövranını açılır, əməliyyat sayəsində birbaşa təmas yaranır, ona görə sidik mütləq idrarımız təmiz olmalıdır. Bildiyimiz qədər, əgər idrarda hər hansı bir narahatçılıq, infeksiya barədə şübhəmiz varsa, tamamilə bakteriyadan, göbələkdən və yaxud da nəyə bağlıdırsa bunu həll etməliyik, yoxsa ciddi septik vəziyyətə gətirib çıxara bilər əməliyyatdan sonra. Hazırlıq olmalı, ciddi hazırlıq da önəmlidir. Ciddi hazırlıq olmalıdır. Ona görə də biz vaxt itirmədən gəlməliyik ki, biz o müalicəni həm tətbiq eləyək, sonra da əməliyyat olunur. Və qızıl standart saydığımız tur əməliyyatı dedik ki, icra olunur və bu əməliyyat ən rahat, qansız, kəsiksiz olan əməliyyatdan belə başa düşürəm. Təbii yolla. Təbii yolla olur və heç bir kəsiyi də yoxdur və anında deyək ki, 1 saat, 2 saat ərzində insanlar artıq evə yazılırlar, yoxsa burada qalmalıdır? 1-2 gün ərzində xəstəxanamızda qonaq olurlar. Nəyə görə biz xəstəxanada onları saxlayırıq?
xəstə anesteziya alır burada. Aha, anesteziya. Bəli, spinal anesteziyadan daha çox spinal istifadə edilir. Spinal yoxsa ümumi anesteziya? Spinal burada daha önəmli. Yəni yetərli olur. Yetərlidir. Həm bu çanaq orqanları üçün yetər. Çünki xəstə ayılanda daha çox hərəkət etməməsini istəyirik. Spinalda xəstə huşu öz yerində olduğu üçün bizim dediklərimizə də əməl edə bilir, riayət edir. Və digər tərəfdə xəstəxanada saxlamamızın səbəbi əməliyyatdan sonra erkən və gecikmiş ağırlaşmalar ola bilir bildiyimiz kimi. Bu ağırlaşmaların olub-olmayacağını nəzarət etməyimiz üçündür. Hansı ki, ora biz bir kateter yerləşdiririk. Əməliyyatda 2-3 gün ərzində oradan bizə məlumat verir və sidik kisəsinin yuyulması nəticəsində biz yaranın sağalmasını təmin edirik. Və ilk yəqin ki, əməliyyatdan sonra ilk günlərdə orada qanlı möhtəviyyatın, sidiyin gəlməsi normaldır, yoxsa heç bir qana rast gəlmir, bu ancaq deyək ki, problem olduqda yaranır? Qan deməyək, ona biz belə deyirik, yəni urologlar arasında həm köməkçi həkimlərimiz, həm özümüz arasında belə bir yazışmalarda, yəni həmişə istifadə olunan ət suyu və nar suyu məsələsi var. Nar suyu təhlükədir, ət suyu normaldır. Aha, deməli ki, bununla bilirik ki, artıq gedişat, gedişat necədir və xəstəlik sağalmağa doğru gedir. Bir də, məsələn, insanlar əməliyyat olundu, gəldilər əməliyyat olunandan sonra, onlar fikirləşirlər ki, bir də məndə bu hal baş verə bilərmi? Yəni, xəstəliyin yenidən geri qayıtması. Təbii ki, heç bir insan heç nədən sığortalanmayıb, amma hər halda insanlar bir xəstəliyə yoluxan zaman artıq onlar silkələnirlər və daha həyəcanlı, daha diqqətli olurlar. Və hər baş verən vəziyyət artıq o öncəki xəstəliyi olaraq xatırladır ki, görəsən, yenə həmin vəziyyətə düşərəmmi, əməliyyata yenə gedərəmmi? Yəni, onun qayıtma riski nə dərəcədə var? Belə deyək, əgər haqqına tur əməliyyatı, yəni transurethral rezeksiya prostat olmuşdursa, tur prostat əməliyyatı, təkrar qayıtma riski yoxdur. Yoxdur. Bəli, haqqına olmuşdursa yoxdur. Bəzən amma palliativ olaraq bu əməliyyatda icra olunur. Yaşlı xəstələrdə, xərçəng xəstələrində artıq bu insan sadəcə sidiyini müəyyən müddət ərzində xaricə çıxarması üçün TÜİP əməliyyatı icra olunur, onda qayıtma riski yüksəkdir. Qayıtma riski yüksəkdir. Yəni, onlar xəstələr yəqin ki, əvvəlcədən məlumatlandırılır ki, yəni siz bilin ki, bu xəstəlik sizdən tamamilə getmədi. Yəni, daim ehtiyatlı olmaq, profilaktik olaraq müayinələrə gəlmək vaxtaşırı bizi o xəstəlikdən uzaq tuta bilər. Amma elə xəstəliklər var ki, artıq arxayın rahat şəkildə bilsinlər ki, onlar bir daha bu problemlə üzləşməyəcəklər. Ən azından problem yaşayan insan, bayaq söylədiyiniz kimi, qorxur ki, bir də yaşamasın və insanın da həkimə gəlməyə, əməliyyat olmağa səbəbi odur ki, ömrünün qalan illərini daha rahat şəkildə... Xeyrinə şərinə daha rahat geçsin, evdə heç kimi əziyyət vermədən yaşasın. Təbii. Biz verilişimizin başlanıcında dedik ki, bugün çox faktorlar var ki, bizim xəstəliyə düşər olmamıza səbəb olur. Bir də bizim yaşam tərzimiz, həyat tərzimiz. Məsələn, bugün biz oturaq tərzi çox keçiririk və nəzərə alsaq ki, prostat vəzi də elə dedik ki, elə nahiyyədə yerləşir ki, bizim birbaşa yəni, oturmamızda, durmamızda, hər şeyimizdə, yəni ki, bu vəzin deyək ki, bütün ağırlarını, hər şeyini hiss eləyirik, düzdür. Ona görə də bu oturaq həyat tərzi ona birbaşa təsir eləyirmi? Xəstə olmasa belə, yəni xəstəliyə gətirib çıxara bilmir ki, daim biz elə insanlar var ki, 1 saat, 2 saat kompüter arxasında oturur və yaxud da oradan durduq, sonra avtomobilə otururuq, evə gəlirik oturaq həyat tərzi. Yəni biz aktiv həyat tərzindən bir növ uzaqlaşmışıq. Bu kimi hallar demək, belə deyim, necə təsir edir? Birbaşa təsir edir. Yəni prostat vəzi insanın yaşam tərzi ilə birbaşa əlaqəlidir. Çünki əgər biz dediyimiz kimi oturaq həyat keçiriksə, aktiv həyatımız yoxdursa, həm prostat vəzində iki cür aktiv həyat, həm cinsi aktiv həyatdan söhbət gedir, həm də fiziki aktiv həyatdan söhbət gedir. Burada fiziki aktiv həyatın önəmi çox yüksəkdir. Belə ki, prostat vəzi eyni ilə düz bağırsaqla da qonşudur. Oturaq, uzun müddət oturaq bildiyimiz kimi həm düz bağırsaq xəstəliklərinə yol açır, həm də prostat vəzi xəstəliklərinə. Hətta biz əməliyyatdan sonra, 2 gün sonra... Yəni iki tərəfi deyək ki, bizə zərər verir. Zərər verir. Həm əməliyyatdan sonra da biz xəstələrimizə gəzməyə icazə veririk 2 gün sonra. Nə qədər istəsin gəzəm, ancaq oturmağa icazə yoxdur. Çünki oturan müddətdə yaranın sağalması gecikir. Çünki birbaşa prostat vəziyyə burada təsir vardır. Həm aktiv həyatın, həm qidalanmanın, yürüyüşün prostat vəziyyə böyük xeyri var. Yəni el arasında hamı bilir ki, at sürməyin prostat vəziyyə xeyri var. Bəli, dəfələrlə biz eşitmişik. Bəli, tamamilə prostat vəzinin at sürən zaman, yəni atdan mindiyimiz zaman... Ümumiyyətlə, at minən insanlar bilir ki, insanın bütün əzəlləri o zaman işləyir. Çox gözəl idman növüdür. Və məsələn, atda oturan zaman görürsən ki, artıq o atdan düşən zaman adamın bu aşağı ətrafları daha çox. Bəli, ağlayır, əzələlər, o idman eləməyib, eləməyib, birdən idman eləyən insanlarda əzələ ağrılar olur. Yəni, həmin insanlarda at sürən zamanda həmin ağrılar müşahidə olunur. Bu da çox xeyirlidir. Profilaktik olaraq və yaxud da əməliyyatdan sonra həmin, məsələn, at sürməyi, ata minməyi tövsiyə edirsinizmi xəstə? Əməliyyatdan sonra xeyir.
Aha, artıq əməliyyatdan sonra 1-2 ay ərzində xəstə özünü ciddi qoruma aldı. Amma ondan sonra 6 həftə ərzində. Ondan sonra aktiv həyatını nə istəsə edə bilər. Amma 6 həftə ərzində o prostat vəziyyə bir portağal kimi düşünün. O portağalın biz içərisində götürürük, qabığı qalır. O qabıq nə qədər əzilərsə, o qədər gec sağalır. Yəni biz də çalışırıq ki, o 2-6 həftə ərzində o sağalma müddətidir. Həmin müddətdə xəstə özünü qorusun. Sonra həkim maraqlı gəldi mənə. Götürdüyünüz isə bərpa olunur mu yenə? Xeyr, geri bərpa olunmur. Bəs o funksiyasını icra eləyir mi elə halda? Prostat vəzinin kapsulası orada qalır. Kapsulası qalır. Kapsulası qalır. Bu xoşxəstəli bir xəstələr, şişkinliyi olan xəstələrimizə aid. Xoşxəstəli şişlərdən söhbət gedir. Qalır və xəstəyə heç bir ziyanı yoxdur. İkinci fəaliyyətinə heç bir təsiri yoxdur. Əsas məsələ odur, insanları daha çox o düşünür. Xoşxəstəli belə o xəstələrimizdə biz cinsi fəaliyyəti tam qoruyuruq. Ancaq bədxəstəli olan xəstələrində hamısını da qoruya bilmirik. Çünki bu invaziya ilə bağlıdır, xərçəngin inkişafı ilə bağlıdır. Sizin cinsiyyət sinirləri bəzən orada radikalları qorumaq üçün götürürük. Biz söylədik ki, fiziki aktivlik və cinsi aktivlik bunlar çox önəmlidir. Əgər cinsi aktivliyin olmasa, insanın bu aktivliyi yoxdursa, onda hansı xəstəliklər yarana bilər prostat vəzində? Yəni, durğunluq varsa, deyək ki. Durğunluq prostatiti var. Məsələn, prostatin özünün növləri var. Hansı ki, kəskin prostatit, xroniki prostatit və asimptomatik prostatit. Yəni, simptomsuz olan bir yaranan, yəni simptom vermir, ancaq xəstədə artıq bu gedir. Bu tamamilə durğunluqla bağlı ola bilir. Bu cinsi aktivliyin olmamasından gənc şəxslərdə daha çox durğunluq prostatiti yaranır. Prostat vəzinin şişməsi tamamilə onun yığılmış mayesinin xarici olunmaması ilə bağlı olur və bakteriya olmasa belə orada yığılmış, durğunlaşmış prostat şirəsi başlayır iltihabı xarakter daşımağa. Demək ki, bunlar özü də önəmlidir. İnsanlar var ki, özlərini infeksiyalardan qorumaqdan ötürü deyə bilərlər ki, biz özümüzü qoruyuruq. Cinsi aktivliyimiz yoxdur ona görə ki, biz xəstəliklərdən, infeksiyalardan qorunuruq. Amma bu da düzgün deyil deməli ki. Bunun olmaması belə, elə adicə oturduğumuz yerdə belə xəstəliyə yoluxmamıza səbəb olur ki, orada durğunluq nəticəsində müxtəlif infeksiyalar, hətta yəqin ki, burada prostat vəzinin böyüməsi, xərçəngi riski də varmı? Xərçəngi riski, xeyr, o təsdiq olunmamışdır. Ancaq prostat vəzinin böyüməsi və fibrozlaşması, kalsinatlaşması birbaşa əlaqəlidir. Yəni, bu da nəticədə gətirib, yenə də əməliyyatına qədər gətirib çıxarır. Yenə də bizim qorxduğumuz şey sonsuzluğa qədər gedib çıxır və bugün doğrudan da sonsuzluq faktorları, amilləri çoxdur. Yəni, biz qidalanmamız, həyat tərzimiz, o, bu və bu faktorlar içərisində məhz bunu da qeyd eləmək olar ki, biz prostat vəzi xəstəliyindən vaxtında qurtulmasa, sonsuzluğa daha yaxın oluruq. Ona görə insanlar lazımdır ki, vaxtında müraciət eləsinlər. Və qidalanmamızdan söhbət eləyəndə əslində biz bilirik ki, müxtəlif əməliyyatlarda həkimlər qidalanmaya diqqət eləməyə məsləhət görürlər. Və bu xəstəliklə yanaşı, qəbizliyimiz varsa tutaq ki, bağırsaqlarda o, deyək ki, möhtəviyyatın yaxşı çıxmaması prostat vəzinə yük salıb, güc salıb. Yəni, ola bilər ki, əməliyyatdan sonra və yaxud da əməliyyatdan əvvəl bu problemləri qabarda bilərmi? Mütləq, çünki biz çox düzgün, sizlə həqiqətən verilişdə iştirak eləmək çox xoş olur. O qədər düzgün yerlərə toxunursunuz ki, demək, qəbizliyinin prostat vəziyə birbaşa təsiri var. Biz əməliyyatdan sonra da xəstələrimizə müalicə yazan zaman istər-istəməz qəbizlik olmasın deyə profilaktik müalicəsini veririk ki, gündəlik rejimli olaraq xəstəmiz böyük bayra çıxsın və prostat vəzidə qəbizliyə bağlı olan şikayətlər gec sağalma baş verməz. Və təbii ki, bunu da insan özü eləməlidir. Düzgün qidalanmasa, yəqin ki, qəbizlik yaranacaq. Həmçinin heç əməliyyat olunmamış bir xəstə olsun, düz bağırsağına qəbizliyə bağlı yaranan hər hansı bir xəstəlik prostat vəziyyədə təsirini göstərir. Düz bağırsaqla prostatın sinirini bilir. Yəni, əgər deyək ki, prostatdan yaranan yox, qəbizlikdən yaranan prostat xəstəliyi özünü göstərə bilir, hə? Həmçinin prostat və qəbizlikdə yaranan şikayətlər ağrılar. Prostat vəziyyə özünü, yəni, belə deyim, iradiyasiya eləyə bilir, yayıla bilir. Xəstə elə bilir, prostatı ağrıyır. Əslində isə onun düz bağırsağında hər hansı bir babasil düyünü və yaxud da çatı var, fistulu var, bu problemləri var. Yəni, biz prostatına əməliyyat eləsək belə, o ağrıları keçməyəcək. Ona görə biz mütləq ikili müayinə edirik, xəstələrin ətraflı anamnez toplayırıq və bir dəfəlik kompleks müalicəsi aparırıq. Bir də həkim, əməliyyatlar ola bilər ki, məsələn, prostat vəzidi və yanaşı olaraq xəstəlikləri var onun. Yəni, əməliyyat tələb eləyən xəstəliklərdən söhbət gedir. İkisi eyni anda əməliyyat olunma şansı varmı xəstənin ki, tutaq ki, babasılı var və yaxud da digər xəstəlikləri var və eyni zamanda prostat vəzi xəstəliyindən də əməliyyat olunmalıdır. Yoxsa bunlar başqa-başqa sahələr olduğundan iki ayrı əməliyyata ehtiyac var? Biz ikili əməliyyat ən çox daşa rast gəlir dediyimiz kimi, həm divertikula, həm daşa, həm daşı götürürük, həm də prostat vəzini əməliyyat edirik ki, təkrar daşarama riski olmasın. Sidik hissəsində olan daşdan.
Həmçinin digər, təbii ki, 40 dəqiqə 1 saatlik bir əməliyyatdır maksimum. Və biz həmin müddətdə qasıq yırtığından da xəstələrin əməliyyatlətiklərimiz olub. Müxtəlif testislərimizdə olan əməliyyatlar da, skrotumda olan əməliyyatlar da eləmişik. Yəqin öncədən planlaşdırılmış şəkildir. Böyrək daşı da hətta eyni vaxtda əməliyyatlərimiz xəstələrimiz olub. Bəli. Yəni onsuz da spinal olaraq anesteziya olduğuna görə... O zaman burada artıq anesteziyologla məsləhətləşirik. Məsləhətləşirsiniz. Bəs olur ki, məsələn, görürsən ki, xəstələr doğrudan da əməliyyatdan qorxurlar, biz söylədik. Və onlara ümumi anesteziya vermək lazım olur. Yəni, söylədiniz ki, daha yaxşı olar spinal olsun ki, xəstəyə dediklərinizə riayət eləsin ki, sizin də işiniz rahat olsun əməliyyatda. Amma olur ki, xəstə də indi istəmir, deyir ki, məsələn, mən gözümü açıb görmək istəyirəm ki, artıq əməliyyatım bitib. Nə qədər ağırsız desək də, insan da psixoloji olaraq özünü hazırlaya bilmir və o əməliyyatın qorxusu, xofu bəlkə də onu əməliyyata getməyə illərlə, aylarla qoymur və özünü toparlayır ki, gəlsin əməliyyata, siz deyirsiniz ki, yox, ümumi anesteziya yox, spinal olacaq. Burada vəziyyət belədir. Açığı, mən şəxsən və biz gördüyümüz məktəb belədir ki, biz bu anesteziya məsələsini anesteziyolog və xəstəyə arasında təbii ki, hərənin öz ixtisası var. Heç birisində qarışmırıq və onun da yolları amma təbii ki var. Amma ən azından bərabər şəkildə işləyirsiniz və xəstəni bərabər şəkildə razı salmalısınız. Yenə də spinal olunur, ancaq qolundan həm əməliyyat onu premedikasiya olunur, artıq o ürəklənir. Heç əməliyyatdan deyək ki, mən narkosuz belə eləyə bilərsiniz, yəni anesteziyası eləyə bilərsiniz. Həmçinin biz onu spinaldan savayı, onu yuxu dərmanı vura, yüngül yuxuya da verə bilirik. Yəni xəstə yatır, ancaq belədən aşağı. Və üstəlik vaxtda biz onu ayıldırıq. Əməliyyatsız icra olunması bəs bu ağırlı prosesdirmi? Yəni insanlar əməliyyatsız təcrübədə varmı ki? Daha doğrusu, üzr istəyirəm, anesteziyasız əməliyyat olunması... Sidik kisəsi daşı var, təcrübəmizdə yerli anesteziya ilə ancaq prostat vəzi demək olar mümkün deyil. Mümkün deyil. Yəqin ki, müəyyən bir ağırlar olacaq. Çox ciddi ağırlar olabilir. Tur əməliyyatı dediyiniz metod var ki, hansı ki, o prostat vəzində olan o şişlərin yandıraraq mı götürürsünüz? Təbii, yandırılaraq, kəsilərək götürülür. Bu, ona görə qansız və qızıl standartı. Çünki biz ən çox prostat vəzində xəstələrə itirirdik əməliyyatdan sonrası qanaxmadan. Orada biz görməyərək, onu kör təbii şəkildə soyaraq çıxardırdıq və kifayət qədər tikişlərimizi qoya bilmirdik. Çox dərin bir yerdir, çanağın dibidir. Ancaq lazer üsulu ilə biz artıq kanaldan giririk və gözümüzün qabağında bütün otaq şəklində o prostat vəzi canlanır. Həmişə bizim ümumiyyətlə müxtəlif sahədən həkimlərimiz gələndə onlar xəstələrə başa salırlar ki, xəstələr adətən ənənəvi şeylərə daha çox üstünlük verirlər və onlar fikirləşirlər ki, əgər ənənəvidirsə, bu 50 ildir, məsələn 60 ildir icra olunursa, bu daha yaxşı metoddur deyə fikirləşirlər. Amma həkimlər başa salır ki, biz bir kiçik bir problemi bu qədər böyüdülmüş şəkildə monitorda görürsə və onun icra eləmək bizə daha rahatdır. Nəinki, biz açıq əməliyyatda orada qan olur, bəzən bizə mümbit şərait yaramır ki, biz o xəstəliyi görək. Bəlkə yanaşı elə şey var ki, biz onu xəstəliyə deyə əməliyyat əsnasında götürməliyik, amma görüntü olmadıqda kontrol itir və biz onu eləyə bilmirik. Bu əməliyyatın üstünlüyü ondadır ki, biz o dəfələrlə böyüdürük həmin problemi və monitorlarda görə-görə... Hər şey göz qabağında olur. Xəstə özü belə qorxmursa izləyə bilir. Təşəkkürünü belə eləyir yerində. Sözsüz belədir. Yəni, demək ki, bizim hər şeyimiz, yaşam tərzimizdə hər şey daha doğrusu. Prostat vəzi xəstəliklərinə bizi gətirib çıxara bilər. Qidalanmamızdan tutmuş biz danışdıq. Yəni, fizika aktivlik, cinsi aktivlik bunlar hamısı öz yerində olmalıdır ki, biz bugün bayaqdan danışdığımız xəstəliyə qədər gəlib çıxmayaq. Təbii ki, irsiyyət faktorları rol oynayır. Məsələn, 100 kişinin 70-də... Onu söyləyəcəkdim, bayaq söyləyəcəkdim əslində, unutdum. Yəni, irsiyyət faktoru, irsi olaraq, genetik olaraq ötürülürmü bu xəstəlik? Təbii, prostat vəzi böyüməsi genetik olaraq ötürülür. Yəni, o insanlar daha özlərini qorumalıdırlar, əgər nəsildə varsa. Qoruya bilməyəcəklər yəni. Onsuz da olacaq. Olacaqdır, sadəcə müddəti uzada bilərlər və vaxtında düşünə bilərlər. Daha çox deyək ki, məsuliyyətli olmalıdırlar, əgər genetik varsa, tez-tez müayinələrə getməkdə bir xeyir var və həmin insanlar cüzi bir ağrı hiss elədikdə belə artıq ağrılarına genetik faktor gəlməlidir ki, biz müraciət eləyək. Və son olaraq, burada tamaşaçılarımıza nə söyləmək istəyərsiniz? Bizi izləyən, bu problemlərindən əziyyət çəkən və yaxud da ola bilsin ki, bizim indi danışdığımız əsnada insanlar başa düşdü ki, bunlarda bu əlamətlər var və tez qaçarlar həkimə ki, müayinə olur. Yox, burada belə deyim, heç stres yaşamağa gərək yoxdur. Prostat vəzi xəstəlikləri sürətlə inkişaf edən bir xəstəliklər deyil. Onlar zaman keçdikcə... Amma ən azından adında xəstəlik var, onu tez müalicə edirlər. Yaşlandıqca profilaktik olaraq analizini versinlər, ultrasəs müalicəsini keçsinlər və həkim urologla görüşsünlər və bilsinlər ki, öz orqanlarını tanısınlar, prostat vəzi bunlar üçün nə kimi
təhdiddir. Təhlükə yarada bilər. Və bundan sonra tamamilə müalicə üsulu ilə və yaxud da həyat şəraitini, həyat tərzini dəyişməklə tamamilə sağlam yaşayan həyat sonlarına qədər yaşaya bilərlər. Yəni. Bizim də onlara məsləhətimiz çoxlu yəni aktiv həyat. Aktiv həyat həm ürəyə xeyirdir, həm böyrəyə xeyirdir. Eynilə prostat vəziyyə xeyirdir. Bəli, aktiv həyat və yaşam tərzi, qida rejimi at çox önəmlidir. At çapsınlar, əsas məsələ odur. Sağlam yemək belə, sürətli yemək belə kifayət edir. Sözsüz elədir, yəni ki, amma yəni cüzi problem olan hallarda və yaxud da profilaktik olaraq bu idman növlərindən istifadə eləmək çox yaxşıdır. Əli. Və son olaraq qısaca bir şey mənim marağımdadır. Baxın, elə insanlar var ki, idmançıdırlar və idmanla məşğuldurlar. Ağırlıq qaldırmaq falan, bax, bunlar da prostat vəzində problemlər yaradır. Bunlar prostat vəzində ciddi problem yaratmaq, daha çox damar problemləri, biz orqanlarımızdan daha çox damar problemləri yaradır. Çox sağ olun, doktor, bizə çox yaxşı, dəyərli fikirlər verdiniz və yəqin ki, tamaşaçılar izlədilər.